Vətən Müharibəsi Qazilərinin Rehabilitasiyası, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sumqayıt Rehabilitasiya Mərkəzində də davam etdirilir. Müharibədə yaralanmış hərbçilər mərkəzdə səmərəli fizioterapevtik üsulların tətbiqi və müasir avadanlıqlardan istifadə olunmaqla rehabilitasiyaya cəlb olunurlar. Müəssisədə onlara müalicə ilə yanaşı sosial-psixoloji xidmətlər də göstərilir. Hazırda mərkəzdə 11 vətən müharibəsi qazisi müalicə alır. Minan partlayışı təzyiqi altında mən başqa bir mina üstə düşdüm və yaralandım. Həmən vaxtı Naftalan şəhərində olan bir müəssisədə cərrahiyyə bölmədə ayağımı amputasiya elədilər. Ondan sonra Gəncəyə təxliyə etdilər. Gəncədən sonra Bakıya gəldim. Hal-hazırda elektroterapiyadır, sonra masajlardır və çoxdur həqiqətən də, yəni çox yüksək səviyyədə baxırlar. Psixoloqlarımız müalicələr eləyirlər. Tokla müalicələr olunur, masajla müalicələr olunur. Hamısına minnətdarım. Hamısı da gözəl qarşılayır, öz ailəmizdir. Minavir qəlpəsi aparıb ayaqlarımı. Protezlər qoyulacaq mənə dövlət tərəfindən. Rehabilitasiya dövrü keçirəm barmaqlarıma görə, barmaqlarım işləmir. Qolumda 5 yerdən, yəni qəlpələr cırıb qolumu, yəni kompres sındırıb. Ona görə barmaqlarım işləmir. İndi rehabilitasiyada yəni müalicə alıram. Müəssisə il ərzində əlilliyi olan 1500 şəxsə kompleks tibbi sosial rehabilitasiya xidmətləri göstərmək imkanına malikdir. Post-müharibə dövründə 210 qaziyə 1220 rehabilitasiya vasitəsi verilib. Vətən müharibəsində iştirak etmiş, yaralanmış qazilərə və onların ailələrinə sosial-psixoloji dəstək göstərmişik. 165 ailə, qazi və onların ailə üzvlərinə 50 onlayn görüş keçirtmişik. Ümumən 350 seans həyata keçirtmişik. Mərkəzdə rehabilitasiya kursu 31 nəfər əlilliyi olan şəxsə həm ambulator, həm stasionar xidmət göstərilib. Müəssisəmizdə rehabilitasiya kursu keçərkən elektroterapiya, hidroterapiya, müalicəvi hovuz, sauna, müalicəvi bədən tərbiyə zalı, termoterapiya müxtəlif metodlardan istifadə edilir. Artıq yüksək texnologiyalı protezlə təminata başlanıb və 15 hərbçi protezlə təmin edilib. Bu müddət ərzində 600 nəfər qazilərimizə 3000-ə yaxın sosial-psixoloji seans və dəstək xidməti göstərilmişdir. Bu əsasən deməli Xaçmaz, Naftalan, Lənkəran, Şirvan, Bakı Rehabilitasiya Mərkəzi və xüsusilə də Uşaq Bərpa 1 sayılı Uşaq Bərpa Rehabilitasiya Mərkəzində həm mərkəzlərimizin daxilində əyani formada, həm də müalicə alan müəssisələrdə qazilərimizlə görüş keçirilmişdir. Onların durumları, vəziyyətləri dəyərləndirilmişdir. Eyni zamanda da ehtiyac olanlara psixoloji yardım göstərilmişdir. Çingiz Hacıyevin sözlərinə görə yeni rehabilitasiya müəssisələrinin açılması nəticəsində hər il rehabilitasiya xidmətləri ilə təmin edilənlərin sayı 3 dəfə artaraq 30 minə çatacaq.